Dəyərli dostlar, hoş gördük sizləri. Bugün çox-çox təcili formada. Əsas prospekt yola yaxın, kupçalı, üç otaqlı, şəxsi evi satışa çıxardıram. Mərkəzi küçələrin birində yerləşən bu ev ən çox tələb olunan bir mülkdür. Gəlin tanış olaq ətraflı, bilək söhbət nədən gedir. Qarşıda bu gördüyünüz əsas giriş qapısı, əsas qapıdan evə daxil olduqda bizi dəhliz qarşılayır. Gəlin başlayaq bir-bir tanış olmağa. Hazır yaşayışlı bir evdir. Bugünkü gündə zəruri olan şərait yaradılıb. Yaşayışlı ev olduğu üçün təbii olaraq kosmetik xərclər yaranıb. Sanitar qovşaqdır, ərazidə qaz, su, işıq bütün kommunallar daimidir, mərkəz kanalizasiya sisteminə qoşulub. Qeyd etdiyim kimi, kosmetik xərclər yaranıb, istəyən şəxs kiçik də olsa restorasiya bərpa işləri apara bilər. Dəyərli dostlar, ara sıra videolarda xatırlatma edirəm ki, yalnız real qiymətlərlə öz mülkünü, evini, kommersiya əmlakını satmaq istəyən dostlar bizimlə əlaqə saxlasın. Real olmayan qiymətlərə yaxın durmuruq. Qiyməti real olmayan evlərin satışı ilə məşğul olsaq, fiziki olaraq çatdıra bilmərik. Çünki hər gün evə müştərilər apar, gətir, alıcını qiymət qani etməsin, günlərlə, həftələrlə ev satışda qalsın, lüzumsuz xərclər, yəni bu işlər bizlik deyil, yalnız real qiymətlər. Gəlin həyətiyyə da tanış olub videonu yekunlaşdıraq. Xırdalan şəhəri, Avparka gedəndə prospektin sağ istiqamətində. Demək, prospekt yoldan 300-400 metr məsafədə belə bir həyəti də var. Qiymət bu günə təyin olunub 59 min manat. Kupçalı, 3 otaqlı, şəxsi bir evdir. Qiymət 59 min manat. Ev bundan ibarət. Ətraflı əlaqə saxlayın. Xırdalan şəhəri, qiymət 59 min manat. Sağ olun, salamat qalın.